Daş karxanalarda deyirlər, işıq işlədin, bizlidir. Burada leyvə, müdaxilə yol verirlər, dövlətin pullarını yiyirlər. Hərəsi gəlməyir, bir ay işləyir işıqda, hərəsi bir dənə xarici maşını alır, qoyur altına, çıxır gedir, hələ-bələ də lazımdır. Daha da vəzifələri alçal meydansa yüksəlir, bunların vəzifəyə sahib olurlar. Vətəndaşla hələ danışırlar, söyüşlə vətəndaşı aşağılayırlar. Sonra da deyirlər ki, vətəndaşa özləri şər atırlar. Deyirlər ki, vətəndaş vüqar deyir, müəyyən adamları şərləyib. Kanalımıza müraciət edən Əmirovlar ailəsi bildirir ki, onlara xəbərdarlıq edilmədən mənzillərinə elektrik enerjisinin verilməsi dayandırılıb. Belə ki, bir neçə il öncə ailə işıq pulunu ödəyə bilmədiyi üçün eyni halla rastlaşıb. Rəna Əmirova şəxsinin xəstə ailənin isas təminatlı olduğunu bildirərək Xəzər rayon icra hakimindən onlara elektrik enerjisi verilməsinin bərpa edilməsini xahiş edib. Deyir ki, Xəzər rayon icra hakimi bərpadan əlavə ailədən işıq pulu alınmamasını da tapşırıb. Ailə illərlə elektrik enerjisindən istifadə edib və ötən ayın 25-də verilməsi dayandırılıb. Ailə iddia edir ki, yalnız bundan sonra işıq borclarının olduğunu öyrəniblər və bununla bağlı heç bir rəsmi xəbərdarlıq almayıblar. Təfərrüatlar, video reportajda. Peyğəmbərimiz işıq söhbətidir. Mən xəstəyəm, pulu verə bilmirik, müraciət verə eləyə bilmirəm, hal-hazırda hindi də xəstəyəm, xəstəxanada da yata bilmirəm, davlənim 200-nə gizirəm. 5-6 il bundan qabaq. Mən durdum, müraciət elədim. İşığımızı kesmişdilər, 3 aydır işığımız yanmıyordu. Mən durdum, Məcgül ağa tezə çıxarmamışdan biraz qabaq idi. Mən durdum iclasda, xahiş elədim ondan ki, biz pulu verə bilmirik, 3 aylarla işığımızı kesirlər. Mən xəstəyəm, ödəyə bilmirik də, uşaq hələ 2 günə məni xəstəxanaya aparırdı. Biz xahiş eləmişsizən, bizim üçün bir şey düşünün, işığımız bağlıdır. O da durdu, Tural deyir, kim idi, durdu ayağı isə, bu da Həcik Ürağa da qaldırdı onu ayağa. Dedi ki, niyə görə bu adamı belə incidirsiniz, belə ailələri nəyə görə incidirsiniz? Türkanda gələcəyində də kariyerlər doludur, paniklər doludur, çıxacağında da. Niyə görə paniklərdən, kariyerlərdən aldığınız pullardan bu adamlar üçün ödəmiyorsunuz? Bu adama bundan sonra işıq pulu da almayın, gün işıqlarını da bağlayın. Onun işıq pulusunu siz kariyerlərdən ödədir. Həcmin Ağa İslamın da içinde. İcra başçısı. Xəzər İcra başçısı idi. Səyyar görüşdə dedi, vətəndaşlarına səyyar görüşdə. Bəli, bəli. Onlar da dedi, oldu, oldu həci, oldu. Ondan yana düzdü, gəldi Allah'ın canını sağ olsun, o kişinin ağsaqqar kişidir. Onun sözündən sonra gəldilər bizim üçün toklamızı bağladılar, çıxdı etdilər. Ondan sonra bizi de oradan da incilmediler. Ben de hele bildim ki, o kişinin dediklerini bunlar kabul edip, bunu bunlar ödeyir. Ama demek ki, pulu yazıyorlar bizim için borca. Şimdi gelin meydana ki, bu kadar borcumuz var. Siz borcu ödeyin, pulu ışığı ödeyemiyorsunuz. Bir yana ben sağaldım ki, pulu ödeyeyim. Ben bir şekilde 2017'den bu yana hiçbir hastahaneye gelmirəm. Evde acı acı dermana, orucuna atıram ki, bir dəm ağrı kesici atıram axır. Malicə yox, ağrı kesici atıram ki, ağrılarım olmasın, mən biraz yaşaya bilirim. Mən prezidentimizdən də xahiş edirəm. Yəni Mehriban xanımdan da xahiş edirəm. Əgər sözüm ona az çatacaqsə, xahiş edirəm onlardan ki, məni bir xəstəxanalara yönətsinlər. Bir də ki, bizim bu işıqçılarımıza ciddi nəzarət, nəzarət eləsinlər. Allah saxlasın qaz idarəsini. Allah onların canlarını sağ eləsin. Onlar bizi yola verir. Verə bilir uşaq pulunu, verə bilir. Verə bilmir, 2 aydan, 3 aydan bir ödəyir pulları. Ona yola verirlər. Niyə görə onlar yola verə bilir, bunlar yola verə bilmir? Ayın 25-i demək, səhər radiranda işığımızı kesiblər. 1800 man deyir ki, borcumuz var. Amma İmamettin sahə rəisi olan şəxs deyir ki, 2000-3000. Bu necə sahə rəisidir ki, bilmir ki, Vüqar Əmirovun adına olan işıq sayğacının nə qədər borcu var. Bu hansı sahə rəisindən söhbət gedir? Bilir ki, sahə rəisi özü şəxsən obyektlərə, işığı satır onlara, onlardan aylıq həq alır. Bəli, o obyektlər var, onlardan pul alır, pul müqavirində deyir, işləyin, heç kəsdən qoxmayın, özündən razıdır İmamettin bəy və Tural. Tural Xəzər rayonu Türkan qəsəbəsində işləyirdi, güya yaxşı işlədiyinə görə indi apabla Zirə qəsəbəsində idarədə oturduqlarını, onlar bildiklərini eləyir, vətəndaşlardan rüşvət alırlar, rüşvət tələb eləyirlər, vətəndaşlara Türkanda qan ağladırlar. Xahiş edirəm bizim dövlətimizdən, dövlət başçımızdan və Azər İşığın, Azər Enerjisinin
enerjinin nazirinden, Baloba Rızaev cənablarından, Yuqar müəllimdən, Azər İşığın deməli nazirindən şəxsən müraciət edirəm. Xahiş edirəm ki, ailəm adından, anam adından xahiş edirəm ki, bunların iş fəaliyyətini bir yoxlasın ki, bunlar Türkiyəndə nə işlərlə məşğuldur. Daş karxanalarda deyirlər, işıq işlədin, bizlidir. Burada leyvə, müdaxilə yol verirlər, dövlətin pullarını yiyirlər. Hərəsi gəlməyə bir ay işləyir işıqda, hərəsi bir dənə xarici maşın alır, qoyur altına, çıxır gedir, hələ belə də lazımdır. Daha da vəzifələri alçal meydansa yüksəlir, bunların vəzifəyə sahib olurlar. Vətəndaşla hələ danışırlar, söhüşlə vətəndaşı aşağılayırlar. Sonra da deyirlər ki, vətəndaşa özləri şər atırlar. Deyirlər ki, vətəndaş Vüqar deyir, müəyyən adamları şərləyib. Mən kimi şərləmişəm? Ona görə həmin İmamettin, Xəzər rayonu, Türkən qəsəbəsi, Qasım İsmail küçəsinə baxan İmamettin Sahir rəisi mənə şəxsən dövlətimin vasitəsilə cavab verəcək, mən onu məhkəməyə verəcəm, ondan təzminat alacağım ki, mən kimləri şərləyib tutdurmuşam, mənə açıqlama versin bu barədə. Əlavə olaraq onu da bildirirəm ki, İmamettin Türkanda nə oyunlardan çıxır? Uzun müddətdir burada Sahir rəisi işləyir, Türkan qəsəbəsində onun iş fəaliyyəti nə olub, onları bir araşdırsınlar. Əgər doğrudan da mən 1800 manat borcum varsa, 1800 manat mənim sayğacım adıma olan sayğac yazıbsa, niyə görə sahə rəisi xəbərdarlıq, rəsmi xəbərdarlıq getirib vermədən işığı kəsib, mənim xəstə anam bu günlərimə gəlirəm evə görürəm ki, burada vay Allah deyir, işıqsız qalıb. Niyə görə? Bunun nəzarətçiləri nəyə baxırdı ki, dövlət var, dövlət orqanları var. Niyə görə məhkəməyə rəsmi qaydada müraciət olunmayıb? Niyə görə məni məhkəməyə verməyiblər? İndi bugündən uyuca verəcəklər. Polisə də verəcəklər, çalışacaqlar məni qeyri-rəsmi yollarla tutursunlar, məni həbsə atdırsınlar, mənim üçün min cürə hoqqa çıxacaqlar. Nə deyir? Mən müsahibə vermişəm. Müsahibə verdiyimə görə çalışacaqlar ki, məni 100 dənə oyundan vursunlar. Amma mən onların dediyi adımdan döyürəm. Mən dövlətimə həmişə dövlətimi, dövlətçiliyimi qoruyan olmuşam. Dövlətim üçün çalışmışam. Mənim atam Əmirov Əhməd Ağa Əmir Hüseynoğlu ömrünün 54 ilini dövlət üçün çalışıb. Əgər doğrudan da verilməyibsə, bu işığın pulu dövlətin puludur, verilməlidir. Amma ki, bizə anam Əmirova Rəna Həsrət Ağa qızı qeyd etdiyi kimi, Xəzər rayonu icra başçısı Səcgül Ağa İslamov cənabları, keçmiş icra başçısı, səyyar görüşdə, vətəndaşlarla səyyar görüşündə anama bildirdi ki, orada yəni işığın işçisi Tural da orada idi, hal-hazırda vəzifəsi böyüyüb, ona da bildirdi ki, bu işığı, deməli, bu belə ailələri siz götürün öz nəzarətinizə, daş karxanaları, müəyyən patsomlar, belə deyək də, parniklər, onlar ödəsinlər. Yəni ki, doğrudan da biz bugünləri anam aldığı təqaüdü öz dərmanlarına çatmır. Mənim aldığım pensiya təqaüd 180 manatdır, 130 manat alırdım. Sağ olsun, cənab prezident ki, indi qaldırıb 50 manat, 180 manatdır. Mənim heç dərmanlarıma çatmır. Bu ilə ailə dolandırmaq olmaz. O, əgər belə işığı söndürəndir, geçsin Türkiyəmdə nə qədər daş qarxanası fəaliyyət göstərir, qeyri-rəsmi, orada kabellər çəkilir, açıq, orada ölümlə gündə nətik. Olur. Niyə görə o işıqdan ölənlərin adı heç bir yerdə sadalanmır? Bunların səriştəsizliyindən, bu bələnci nəzarətçilərin səriştəsizliyindən insan ölümünə bunlar səbəb olurlar. Gidirlər, rüşvət alırlar, əmin bunu belə nəzarətçi, belə mühəndis, belə sahə rəisi, pul alırlar, bağlayırlar işi. Niyə görə dövlətə pul 10 manat alırlar, 1 manat keçirdirlər dövlətə, 9 manatlarını öz ciblərinə qoyurlar. Niyə görə? Məsələ ilə bağlı Xəzər rayon elektrik şəbəkəsinin sahə rəisi İmamettin Zeynalovla əlaqə saxladıq. İdarə tərəfindən kəsilib, borcu var kəsilib, kütləvi borcdur. 3000-ə yaxındır, 50 dəfə də kəsilib, o qoşur. Kim qoşur, kimə qoşdurur bilmirəm. Mən idarənin göstərişi yerinə yetirənəm, bu bir. İkincisi də ki, mən kəsməmişəm. İdarə tərəfindən başqa adam kəsib oranı. 50 dəfə xəbərdarlıq oldu. Hələ bir dəfə də mən hörmət edib onu qoşmuşam onun üçün. Nə vaxtsa, bir il bundan qabaq.